Deyirəm, yaxşı ki Allahın ata anası, əmsi, dayısı, xalası yoxdur. Yaxşı ki Allahın doğması yadı, nə qohum qonşusu, nə bir arvadı, nə də ki bir doğma balası yoxdur. Allah əbədidir, insan beş günlük. Allahın şəriyi, ortağı yoxdur. Gözləri dünyadan doymayan bəndə qurban olduğumun yatağı yoxdur. Bu dünya onundur, otağı yoxdur. Deyirəm, yaxşı ki Allahın telefonu yoxdur. Valla, yoxsa qulağını dəng edərdilər. Hansısa əfəli diriltmək üçün, hansısa alçağı böyütmək üçün gündə milyon yerdən zəng edərdilər. Qurban olduğumu dəng edərdilər. Yaxşı ki, Azrail rüşvət götürmür. Haqsızlıq aşardı, daşardı yoxsa. Hansısa harunlar, haramzadalar dünyada əbədi yaşardı yoxsa. Azrail özü də çaşardı yoxsa. Deyirəm, yaxşı ki, ay Yaqub oğlu, idarə edən var kürrəyə ərzi. Yaxşı ki, baş vermir bu dediklərim. Yoxsa pozulardı mizam tərəzi, göyə çəkilərdi bərəkət ruzi.